Abşeron rayonunun Qobu qəsəbəsində isə velosiped oğurlamaqda şübhəli bilinən Cavid Mirzayev saxlanılıb. Həmçinin araşdırma zamanı onun evlərin girişlərində və yardımcı otaqlarda saxlanılan ona yaxın velosiped oğurladığı məlum olub. Oğurladığı velosipedləri paytaxtda dəyər dəyməzinə satıb. Polis əməkdaşları tərəfindən onun evinə baxış zamanı oğurluq velosipedlərdən bir neçəsi aşkar olunaraq maddi sübut kimi götürülüb. Qobu qəsəbəsində yaşayıram. Və Qobu qəsəbəsindən velosiped oğurlamışam, Xırdalandan velosiped oğurlamışam, Şamaxın qazanı maskaya toğramışam, gətirmişəm evə.